2016-cı ilin aprel ayında Lələtəpə istiqamətində gedən döyüşlərdə Cəbrayıldə ayağımı itirmişəm. Və ondan sonra da, yəni bu günə qədər Allahım şükür, həyatdayıq, yaşayırıq. Elşən Qarayev aprel döyüşlərinin qəhrəmanlarından biridir və onun kimi minlərlə insan öz sağlamlıqlarına burada qovuşub. Elə ilk adımlarını da bu mərkəzdə atıblar. Biz bu mərkəzdə bir ilk protezlərimiz burada düzəlib. İlk addımlarımızı burada atmışıq. Sonra biz Mehriban xanımın birinci vitse prezidentin təşəbbüsü ilə yaradılan medikomda davam elətdirmişik. Amma bizim üçün nəyə görə bura doğmadı? Çünki biz həqiqətən də həyatda mən 45 yaşında ayağımı itirmişdim. 45 il ayaqla gəzib, sonra ayaq itirmənin nə demək olduğunu bilən adamım. Müxtəlif səbəblərdən ayağını, əlini və ya digər bədən hissələrini itirən insanların son ümid yeri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik Bərpa Mərkəzidir. 9 yaşında ikən qatarın altında qalaraq ayağını itirən Ağdaş sakini Leyli Hüseynova da artıq 33 ildir protezdən istifadə edir. Mənim ayağım çox dibdən yoxdur. Dibdən olmadığı üçün də ki, yəni biraz protezi götürmək mənim üçün çətindir. Sağ olsun ustaları ki, yəni Razim ustanı çox gözəl protez düzəldir mənim üçün. Yəni sərbəst belə ki, əsasız, çəliksiz, ağaçsız gəzə bilirəm özüm üçün. 22 il işləyirəm, müəllimə işləyirəm. Bir dənə evladım var, universitetdə oxuyur. Bu mərkəz əlillərə protez ortopedik bərpa xidməti göstərən istehsalat müəssisəsidir. Burada 23 mindən çox pasiyentə xidmət göstərilir. Mərkəzin Gəncə filialı və Naxçıvan bölməsi də var. Əmək zədəsi və peşə səbəbindən əlil olmuş şəxslər istisna olmaqla digər qrupda olan bütün əlillərə dövlət vəsaiti hesabına ödənişsiz xidmət göstərilir. Eyni zamanda həmin əlillər bizim mürəkkəb protezləşdirmə stasiyalarında müalicə ala bilirlər. Əlillərin reabilitasiya vasitələri və protez ortopedik məlumatlarla təminatı bölgələrdə də həyata keçirilir. Bununla bağlı müəyyən olunaraq bölgələrdə yaşayan əlillərin ehtiyacları müəyyən olaraq onların yaşadıkları ünvanlara protez ortopedik məlumatlar və digər reabilitasiya vasitələri göndərilir və yaşadıkları ünvanlarında təmin olunurlar. Bu da onların uzun məsafə qət edərək Bakı şəhərinə gələrək onlara aid reabilitasiya vasitələrinin götürülməsində olan çətinliklərini aradan qaldırır. Mərkəzin stasiyonlarında bütün növ amputasiya olunmuş əlillərin protezləşməyə hazırlanması, protezlə təmin edilən əlillərə protezlə hərəkət edilməsinin öyrədilməsi və digər istiqamətlərdə bərpa müalicə tədbirləri həyata keçirilir. Qarabağ müharibəsinin iştirakçısıyam, özüm yüksək rütbəli zabitəm. İki dəfə Qarabağ müharibəsində travma almışam, ondan sonra məndə şəkərli diabet əmələ gəlmişdi. İndi də qangrena verdi, amputasiya olunur. Hər cür hörmət göstərirlər, yaxşı qulluğumuzda dururlar, müalicə prosedurlarının vaxtlı vaxtında tam təmənnasız, gülər üzünə, mehribancılıqla yerinə yetirirlər. Qeyd edək ki, ötən il ölkə başçısının təşəbbüsü ilə burada yüksək texnologiyalı müasir sex yaradılıb. Hazırda mərkəzdə təmir işləri davam edir. Təmir işlərinin ilin sonuna qədər yekunlaşacağı nəzərdə tutulur. Bütün bunlardan sonra əlillər üçün ən müasir standartlara uyğun protez ortopedik məhsullar hazırlanacaq. Əlil olmaq cəmiyyətdən geri qalmaq deyil. Əlil olmaq sadəcə olaraq qüsurlu olmaq bir insandır. Allaha min şükür də bu günlərim heç bir qüsurum yoxdur, heç bir ruh düşkünlüyü yoxdur. Bugün yenə millətimizin, xalqımızın bizə ihtiyacı olacaqsa biz onun yanındayıq həmişə. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.